Əşad bəy, Naxçıvan Muxtar Respublikasında Nuh Peyğəmbərə heykəl qoyulub. Sizcə bu məsələ dində hər hansı bir problemlər yarada bilər insanların dini baxışlarında? Baxın, əslində bu gözəl bir sualdır. Gəlin bunu mən bunu əslində məhkəmədə də gündəmə gətirdim. Dedim ki, Vasif Talıbovun elədiyi bu məsələyə dini komitənin mövqeyi necə ola bilər? Çünki bu günlərin bütün ilahiyyatçılar, baxın, 99,9% hamısı inanırlar ki, İslam dinində heykəl düzəltmək haramdır. Amma indi dövlətin bir qurumunun bir nümayəndəsi belə bir heykəl düzəltdirdiyinə görə hər hansısa biri etiraz eləyə bilərmi? Açıq-açıq bunu deyə bilərmi? Buyursunlar. Deyirlər, bu şeytan, bu meydan. Buyursunlar, desinlər ki, İslam dininə görə heykəl haramdır, Vasif Talıbovun elətdirdikləri doğru deyil. Mən amma əksinə deyirəm ki, Vasif Talıbovun elətdirdiyi doğrudur, həmin o sadəcə Nuh Peyğəmbərin yox, başqa peyğəmbərlərin də heykəllərini düzəltdirə bilərlər, Azərbaycanda hər yerində də bunu necə deyim, nümayiş etdirə bilərlər. Problem nədir burada? İlahiyyatçı yanaşmasıdır. Çünki bu dinin komitənin yanaşa biləcəyi bir məsələ deyil. Bu məsələyə ki, heykəl qoymaq olar olmaz, dinin komitənin səlahiyyətində olan bir məsələ deyil, nə də onun nizamnaməsində belə bir məsələ yoxdur. Sadəcə olaraq ilahiyyatçıları deyirəm mən. Bu günlərim hansı ilahiyyatçıya etiraz edib? Amma bütün ilahiyyatçılar deyəcəklər, heykəl haramdır. Hardan çıxarırlar? Müəyyən hansısa rəvayətlərdən. Amma Quran-ı Kərimin özünün 34-cü surəsi olan Səba surəsinin 13-cü ayəsində Süleyman Peyğəmbər üçün heykəllərin düzəltdiyini Allah Quranda bəhs eləyir. Allahın bəhs elədiyi və pisləmədiyi bir məsələni bu günlərim təəssüflər olsun ki, İslam dinində haram kimi təqdim edib, günümüzə gətirib çıxarıbdılar və bu günlərimdə heykələ haram kimi baxırlar. İndi mən demirəm, Vasif Talıbov Nuh Peyğəmbər sevgisindən bunu eləyir. Məsələn, çox gözəl düşünür ki, adam turizm olaraq bu məsələdən istifadə oluna bilər, gələn insanlara belə bir şeyləri həmin o müzeydə nümayiş etdirə bilər, niyə də yox? Bu günlərim insanlar az qala hər bir şeydən turizm formasında istifadə edirlər. Məsələn, bu günlərim Naxçıvandakı Əsab-ı Kəf. Dünyada haradasa 16-18 yerdə Əsab-ı Kəf mağarası var. Biri də Naxçıvandadır, digəri məsələn Tarsusdadır, biri Efesdədir, biri İordaniyadadır. Naxçıvanda olanda nə olur? Naxçıvandakı mövcud vəziyyəti nəzərə alsaq, belə deyilir, bu heykəl gələcəkdə buradakı əhali üçün necə deyim, bütpərəsliyin inkişafına təkan verə bilər mi? Yəni, insanlar bir qədər bütpərəst olur. Valla, indi gəlin bir şey deyim da, bütpərəstlik sadəcə heykəl deyil. Büt heykəl deyil. İnsan kitabı da büt alına gətirə bilir. İnsan müqəddəs deyib toxunmadığı zaman Quranın özünü belə büt alına gətirə bilir. İnsan Kəbəni belə büt alına gətirə bilər. İnsan gedib öpdüyü qaradaşı belə büt alına gətirə bilər. İnsan öz gözündə böyütdüyü hər hansısa bir əşyanı belə büt alına gətirə bilir. Büt sadəcə heykəl deyil ki, sizin ona yanaşmanızdır. Bu günlərim Azərbaycanda hansı bir şəxs gedib heykələ yalvarır ki, ey heykəl, ey filan kəsin heykəli, mənə kömək eləyəcəm bu işim düzəlsin. Allahı qoyub onu gedir və yaxud da onun vasitəsini Allah eləyir. Belə bir şey yoxdur. Tam əksinə, bu günlərim Azərbaycanda var deyək ki, gedib hər hansısa kimisə qəbirləri vasitəsilə Allahdan istəyirlər. Gedib kimisə hansısa nə bilim, yerlər var onların vasitəsilə istəyirlər ki, filan kəsin ayağıdır və s. Bu cürə bunlar şirkə aparan səbəbdir. Bunlar insanları müşrikliyə aparır. Bunlar bütpərəslikdir. Yoxsa bütpərəsliyin əlamətləri bu günlərimdə təəssüflər olsun ki, Azərbaycanımızda çox geniş şəkildə mövcuddur. Sadəcə biz büt deyiləndə sadəcə cansız əşyaları nəzərdə tutduğumuza görə bu günlərim digərləri qalır bir kənarda. Bu günlərim elə təriqət şeyxləri var ki, bütpərəslikdən daha betər şəkildə büt alına gətirilir. Naxçıvanda sözsüz ki, hər kəs ilahiyyatçı deyil, yəni ilahiyyat barədə fikirləri yoxdur. Ona görə də bu heykəlin qabağında sözsüz başlayan da olar, ondan nəsə istəyən də olar. İstəyən olacağına inanmıram. Sizin bu məsələnin necə tənzimləmə lazım ki, sonda dini baxımdan problem yaratmasın? Yox, insanlara sadəcə düzgün şəkildə məsələni aydınlaşdırmaq lazımdır ki, bu günlərim gedib kimsə, hansısa, deyək ki, Shakespeare-in heykəlindən nəsə istəmirsə, bu gün gedib kimsə Koroğlunun heykəlin qarşısında baş əyib ondan nəsə istəmirsə, bu günlərimdə Nuh Peyğəmbər Peyğəmbərin adına qoyulan heykəldən gedib nəsə istəməyin eyni bir formasıdır. Yəni, bir daşdan istədin ya da daşın heykəl formasına salınmasından istədin.